bu fərz namazların hansı vaxt tərk etmək olar? Heç vaxt. Cihad mı? Cihadda deyir, cihad olduğu gibi. Heç vaxt tərk edilmir. Fərz namazlar tərk edilir, qadınlar tərk edilir müəyyən vaxtlarda. Və salam. Başqa var tərk. Sən niyə görəşir? Yox, yatmaq o üzür de axı. Sən niyə görəşir? Cihadda tərk edilmir. Bir qonum var, əskəriyə gedirdi. Olsun, bilmem, da bildə bilmədə belə bir söhbət eşitmişdirlər ki, orada məsəsində bir gün ərzində məsəsində bir dəfə namaz qılırsan, məsəsində icazə vermirlər, postasan, ki, ya, ya, elə şey yoxdur, elə şey yoxdur. Əlmə sıla erməniyə qarşına. İslamda yeganə ibadətdir namaz. Namaz. Namazın tərkü üçün heç bir üzr yoxdur. Yeganə ibadətdir namaz. Yəni ki, məsələn, orucun tərkü üçün məsələlər var, tok xəstəsən. Səfərdəsən, zəkatda imkanın yoxdur, həzli imkanın yoxdur və imkanın var, gücün yoxdur, nəsə. Yeganə ibadət İslamın rükunlarından, yəni İslam ümumiyyətlə ibadətlərdən namazdır ki, heç bir üzr yoxdur, heç bir. Təsəvvürlə ki, ayaq üstə güzbalanla durursan, söykən, stula söykən dur, otur, stola, yerdə otur, uzanaraq qıl, dəstəmaz yoxdur, təəmmüm al. Təyəmmüm aldırmağa adam yoxdur və ya fiqh kitablarında gəlir, nə dəstəmaz var, nə də təyəmmümlü bir şey türmələrdə olur bəzən. Təyəmmüm alacaq bir təmiz də divar tapa bilmirsən, nə də... Və yanında da heç kim yoxdur, dəstəmazsız, təyəmmümsüz namaz qılırsan və qəza da eləmirsən, soğuram heç birini. Üzr istəyirəm, insandır, məsələn, nəcisini saxlaya bilmir. O halda heç bir nazirin kabinetinə girə bilmərsən. Allah subhanahu wa ta'ala sənə dəvət edir öz üzruna. Heç bir problem yoxdur. O halda da namaz qılırsan. Heç bir üzr yoxdur. Təsəvvürlə ki, daha son variantdır. Bir dən quru nəfəs gedir, gəlir, amma ağıl yerindədir. Gözünlə hətta dəstəmazla təəmmüm almağa və deməyə heç şeyin, yəni imkan yox. Amma özündəsən. Hətta onda da qılırsan. Və salam. Belə, heç bir variant yoxdur, yəni, heç kəs variant gətirə bilməz. Bir ana çağıranda yəni, namaz edir, yəni ki, bir valideyn ağacınlərdə ana çağıranda bir namazı tərk edə bilmək, yəni, tək görməyə icazə var. Yo, sünnət namazlarına gəlir, yoxsa fərz namazlarına? Fərz namazlarını bilmirəm, bax. O sünnələrdə ola bilər, fərzlərdə. Bir dəki, məsələn... Fərzlərdə istisna nədir? Yəni, həyatı təhlükə varsa. Nəsə həyatı təhlükə varsa. Yəni, onda olar. İhlasla.com saytı tərəfindən təqdim olundu.